Bir şirkətdə səhmlərə və yeni səhmlərə sahib olmağın nə demək olduğu haqqında danışaq. Məncə, hər birinizin ümumi anlayışı var. Bu videoda səhm aldıqda tam olaraq nə aldığınızı izah etməyə çalışacağam. Ümumi mənada belədir ki, siz səhm aldıqda şirkətin qismən sahibi olursunuz. Onlar tez-tez eyni ifadə olunduğu üçün bunu istiqrazlarla müqayisə edək. Mən səhm və istiqraz alacağam və ya səhm və istiqrazla məşğul oluram. İstiqrazlarda şirkətin qismən kreditoru olursunuz. Məsələn, nominal dəyəri 1000 dollar olan istiqraz alırsınız. Buna edən 1000 adam var. 1000 nəfər 1000 dollar borc verdiyi üçün bu şirkətə 1 milyon dollar borc vermiş olacaqlar. Çox təfərrüfatlar haqqında danışmaq istəmirəm. Çünki bunun əsas məqsədi səhmlərdir. Amma yadda saxlamaq lazımdır ki, onlar fərqlidirlər. Burada şirkətə sahib olursunuz. Burada isə şirkətə borc verirsiniz. Nəyə sahib olduğumuzu daha aydın hala gətirmək üçün X şirkəti üçün sadə balans hesabatı quraq. Yeni rəngdən istifadə edək. Buradakı X şirkətidir. X şirkətinin aktivlərinə baxaq. Buradakı aktivlər real dünyada, gündəlik həyatda istifadə etdiyimiz aktivlər ilə eynidir. Dəyəri olanlar gələcəkdə bir növ fayda verəcəklər. Ev bir aktivdir, çünki onun bizə orada yaşaya bilmək, soyuqdan qorunmaq kimi gələcək faydaları var. Maşın da aktivdir. O da bizi nəqliyyatı ilə təmin edir. Pul isə bizi gələcəkdə ehtiyacımız olanlarla təmin etdiyi üçün bir aktivdir. Bunların hamısı başqasına verilən borc da bir aktivdir. Çünki gələcəkdə onlar geri qaytaracaqlar. Məncə, kredit bir öhdəlikdir. Bunun haqqında biraz sonra danışacağıq. Bunlara X şirkətinin aktivləri deyək. Tutaq ki, onların dəyəri 100 milyon dollardır. Bu rəqəmin necə müəyyən edildiyini, kimin müəyyən etdiyini və ya kimin buna 100 milyon dediyini araşdırmayacağıq. Deyək ki, torpaqların, patentlərin, müəllif hüquqlarının, pulların, evlərin və digər hamısının dəyərləri haqqında həmfikirik. Bunların hamısının gələcək dəyəri var. Deyək ki, X şirkəti biraz borc aldı. Ola bilsin ki, bunu istiqraz buraxmaqla alıblar. Təfərrüatlarına baxmayacağıq. Tutaq ki, onlar biraz pul borc aldılar və ümumi olaraq insanlara 80 milyon dollar borcludular. Bu, banka olan borc və ya istiqraz buraxılması ilə ola bilər. Onlar 1 milyon istiqraz buraxa bilərlər. Onların hər biri 80 dollar borcu əks etdirir. Bunun üzərində çox qalmaq istəmirəm. Amma qismən kreditor dedikdə nəyi nəzərdə tutduğumu anladığınızı düşünürəm. Bu, borcdur. Buradakı 80 milyon dollar borcdur. Bunların hamısı onların öhdəliyidir. Burada borcdan başqa da öhdəliklər var. Amma sadəlik üçün bunun tək öhdəliyi olduğunu deyək. Borc ən böyük olmağa meyillidir. Sahibkarlar üçün nə qalır? Bunu düşünməyin ən yaxşı yolu şirkət satılsa və borclar ödənilsə nə olacağına baxmaqdır. Əgər şirkət satılsa və bütün aktivləri 100 milyon dollara sata bilsəniz, 100 milyon dollar əldə edəcəksiniz. İki növbədə borc sahiblərinə ödəmə etməlisiniz. 100 çıx 80, yəni sahibkarlara 20 milyon dollar qalacaq. Bunu başqa bir yaşılla edək. 20 milyon dollarınız qalır. Qalan 20 milyon dollar kapital və ya sahibkar kapitalı adlanır. Bu, insanların evdə kapitalı olmasını deməkləri ilə eynidir. Əgər evdə 300 min dollarınız varsa, ipotekada isə 200 min dollarınız qalıbsa, 100 min dollar kapital olacaq. Bu, tamamilə analojidir. Bu aktivləri çox sadə görə bilərsiniz. Bunu yazaq. Burada mühasibata giriş haqqında biraz məlumat sahibi olursunuz. Aktivlər həmişə öhdəlik üstəgəl kapitala bərabərdir. Ona belə baxa bilərik. Əgər hər iki tərəfdən öhdəlikləri çıxsanız, aktivlər çıx, öhdəlik kapitala bərabərdir. Bu, biraz daha intuitiv ola bilər. Əlimizdə qalan sahib olduqlarımız çıx, borclu olduqlarımızdır. Sahibkarların sahib olduqları budur. Qismən şirkətin sahibi olduğumuzu dedikdə, buradan bir hissəyə sahib olduğumuzun mənasına gəlir. Bu kapitalda qismən sahib olduğumuzdur. Məsələn, deyək ki, burada 2 milyon səhm var. Beləliklə, X şirkətinin 2 milyon səhmi var. Kapitalın dəyəri isə 20 milyon dollardır. Bütün bu rəqəmlər doğrudursa, hər səhmin dəyəri nədir? 20 milyon dollarlıq səhm var. Onu 2 milyon səhmə bölsək, bu hər səhm üçün 10 dollar verəcək. Bu rəqəmlər doğrudursa, X şirkətinin 2 milyon səhmi olduqda hər birinin dəyəri 10 dollar olacaq. Əgər kimsə bu səhmi daha az qiymətdə satsa, onu ala bilərik. Kimsə buna daha çox ödəsə, onu sata bilərik.
Daha aydın olması üçün həqiqi bir şirkət nümunəsinə baxaq. Bunu ənənəvi maliyyə mənbələrinizdən aldım. Bu da açıqlamayan şirkətin sənədləridir. Bu şirkətin nə olduğunu anlasanız, sizə əlavə bonus xalları verəcək. Bu, onların faktiki birja ticarətidir. Eyni diaqramı bu şirkət üçün də çəkək. Beləliklə, bunun həqiqətən baş verdiyini görə bilərsiniz. Əvvəlcə aktivlər çəkək. Bu X şirkətidir. Burada onun aktivləri var. Gəlin onun balans hesabatına keçək. Bu, onların təqdim etdikləridir. Bu, 30 iyundur. Daha yaxın tarix istəyirik. Əvvəl sahib olduqları ilə müqayisə etməyə çalışırlar. Buna diqqət edək. Bu, bir müddət əvvəldir. Amma vacib deyil. Öyrənirik. İndi buna sərmayə qoymaq barədə qərar verməyə çalışmırıq. Bu, çox köhnə maliyyə hesabatıdır. Onların da dediyinə baxaq. Burada ümumi aktivlər var. Bu, 30 milyondur. Rəqəmləri yuvarlaqlaşdırdım. 30 milyon dollar buradadır. Sizə maraqlı gələ bilər ki, bütün bu cari aktivlər nədir? Onlar pul və ya bir il içərisində pula çevrilə bilənlərdir. Məsələn, debitor borclar buna aiddir. Bu, digərlərinin onlara borc olduqlarıdır və bunu tezliklə ödəyəcəklər. Inventorlar ambarda olan və tezliklə satılıb pula çevrilə bilən bir aktivdir. Digər cari aktivlər, məsələn, səhmlər və investisiya satılaraq pula çevrilə bilər. Onların 18 milyon cari aktivləri var. Onlar asanlıqla və tezliklə növbəti il ərzində pula çevrilə bilər. Sizin bəzi əmlak, tikili və avadanlıqlarınız da var. Bu danışdığımız torpaq bina, mexaniki avadanlıqların bir növüdür. Başqa aktivlər nədir? Bunlar ticarət nişanları, patentlər və ya nədir? Ümumi olaraq 30 milyon dollar aktiv var. İndi öhdəliklərə keçək. Onların bəzi cari öhdəlikləri var. Bu, 16 milyondur. Bildiyimiz kimi, cari öhdəliklər bir il ərzində nağd olaraq ödəməli olduqlarınızdır. Bu borc kredit borcları ola bilər. Onlar digər satıcılara pul ödəməlidirlər. Bu nədir? Bunu hansısa səviyyədə borc olaraq görə bilərsiniz. Bu növbəti ildə ödəməli olduğunuz borc ola bilər. Uzun müddətli borcu isə 5,5 milyondur. Bunları toplasaq təxminən 22 milyon alarıq. Daha asan olması üçün 22 milyon deyək. Yəni, bu şirkətin 22 milyon öhdəliyi var. Bunlar aktivlərdir. Kapital üçün nə qaldı? Bunun üçün sadə diaqram çəkək. Kapital üçün 8 milyon qaldı. Bunu bizim üçün hesablayıblar. Dəqiq rəqəm 8,39 və ya 8,40 milyon kapitaldır. Amma göstərmək üçün yuvarlaqlaşdıraq. Bu, real dünyadakıdır. Bu rəqəmlərə inanırsınızsa, yəni şirkətin aktivlərinin 30 milyon dollar olduğuna inanırsınızsa, bunun üçün nə ödəməlisiniz? Bunu ümumi səhmlərin sayına böləcəksiniz. Maliyyə hesabatlarını görəcəyimiz əsas və imtiyazlı səhmlərin fərqinə çox baxmayacağıq. Rəqəmlər çox yaxındır, yəni narahat olmağa dəyməz. Deyək ki, bu şirkətin 2,178 milyon səhmi var. Kitab dəyəri 8,1396-dır. Burada 8 yazmışıq. Bunların hər biri nə qədər olmalıdır? Kitab dəyəri dedikdə onların kitablarını nəzərdə tuturuq. Kitablara görə kapitalın dəyəri 8,4 milyondur. Əgər kapitalın dəyəri həqiqətən 8,4 milyondursa, hər səhmin dəyəri nə olacaq? 8,4 milyonu bölməliyik. Bu, əslində 8,4 milyondur. Asan olması üçün 8 yazdıq. 8,4 böl 2,178. Bu, milyonladır. Kalkulyatoru çıxaraq. 8,4 milyonu 2,178 milyona bölək. Ona görə də kitablara inansaq, hər bir səhmin kitab dəyəri 3,102 dollar olacaq. Yəni, səhm başına 3,102 dollar olacaq. Bu ödəməyə hazır olduğumuz və ya bu şirkət üçün hər səhm başına ədalətli qiymətdir. Əgər aktivlərin dəyəri 30 milyon dollar olarsa, bu belə olacaq. İnsanlar bu səhmlər üçün nə qədər ödəyəcək? Əgər buradakı məlumatlara baxsaq, son ticarət qiymətinin 2,158 dollar olduğunu görərik. İnsanlar hesabladığımız rəqəmə indirim edirlər. Kimisə bundan daha az ödəməsinin, digərinin 3 dollardan aza satmağa razı olmasının yeganə səbəbi odur ki, onlar şirkətin aktivlərinin həqiqətən 30 milyon dollar olduğuna inanmırlar. Onlar şirkətin aktivlərinin 30 milyon dolların az dəyərə sahib olduğunu və şirkətin perspektivlərinin yaxşı olmadığını düşünürlər. Onların məhsulları yaxşı deyil, satışlar aşağı düşəcək, kim bilir? Ola bilər ki, onu alan şəxs səhmin dəyərinin 3 dollar olduğunu düşünür.
Buna Kitam $158 verməyə hazırdır, çünki qiymətin qalxacağını düşünür. Digər detallara buradakı alış üzrə təklifdən baxa bilərik. Alış üzrə təklif buradadır. Bu kimisə səhm üçün ödəniş etməyə hazır olduğunu göstərir. Satış üzrə təklif isə onların səhmin satmağa hazır olduğunu göstərir. Bu 52 həftəlik diapazon səhmlərin satıldığı qiymətlər diapazonudur. Son bir ildə bu səhmlər 1,20 dollara qədər aşağı satılıb. Bu çox vacib məqamdır. Çünki indi 2,158 dollara satış etdikləri yerə yüksəliblər. Buradakı orta həcm hər gün üçün satılan və ya dəyişdirilən səhmlərin sayıdır. Bazar dəyəri buradadır. Bunu əvvəl eşitmiş ola bilərsiniz. Bu bazarın rəqəmlərinin həqiqətən neçə olması anlayışıdır. Şirkətin kitablarında bunun 8 milyon dollar olduğunu deyirik. Bazar dəyəri bazarda şirkətin kapitalının dəyərini göstərir. Bu rəqəmi əldə etmək üçün 2,158 dolları götürək. 2,158 dollar vur səhmlərin sayı. 2,178 milyon səhmə vuraq. Bunu etdikdə, yəni 2,158-i 2,178-ə vurduqda onlarınkindən biraz fərqli alırıq. Ola bilər ki, bu yuvarlaqlaşdırma səhvidir. Burada təxminən 7 milyon bazar dəyəri var. Əvvəl dediyimiz kimi, bazar 3 dollar deyil, 2,158 dollar ödəyir. Kitablar bu rəqəmi 8 milyondan yüksək düşünsə də, bazarın fikrincə, kapital təxminən 7 milyondur. Ümid edirəm ki, bu faydalı oldu və şirkətdə səhm almağın nə demək olduğu ilə bağlı sizdə bir fikir yaratdı.